Sabahınız xeyir, bir daha sabahınız xeyir olsun. Bəli, biz hal-hazırda paytaxtdakı məktəblərdən birinə yollanmışıq. Bilirsiniz ki, bugün ikinci vətən müharibəsinin anım günüdür. Belə deyək, biz o günü hörmətlə, ehtiramla anırıq və bu münasibətlə biz yollandıq ki, paytaxt məktəblərindən birinə görək ilk dərslər necə keçirilir. Və bildiyiniz qədər Təhsil Nazirliyinin müvafiq əmri ilə məktəblərin hər birində ilk dərs elə bizim böyük müharibəmizə, daha doğrusu ikinci vətən müharibəsinə və böyük qələbəmizə, zəfərimizə həsr olunub. Bəli, hal-hazırda bir daha qeyd edim ki, 20 saylı orta məktəb liseyin biz 4-cü sinifindəyik və Təranə müəllimənin sinifindəyik. Burada da elə ilk dərs bizim Qarabağ müharibəsinə həsr olunub. Elə şagirdlər də demək olar ki, bu əhval-ruhiyyədə gəliblər dərsə. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, sabahınız xeyir. Müəllimə, bildiyimiz qədər Təhsil Nazirliyinin müvafiq əmri ilə bugünkü dərslər elə bizim zəfərimizə, Qarabağ müharibəsinə həsr olunub. Nələr tədris olunacaq bugün dərsdə şagirdlərə? Hər birimizin bildiyimiz kimi artıq birinci il dönümünü qeyd etdiyimiz 27 sentyabr 2020. 20-ci il hər birimizin yadımızdadır. Azərbaycan tarixinə öz dəstə xəttini salmışdır. Bugün biz həmin Qarabağ müharibəsinin, ikinci Qarabağ müharibəsinin torpaqlarımızın azad olunmasının hər ikisinin gününü qeyd edirik. Həm sevinirik, həm kədərlənirik. Sevinirik ona görə ki, illərcə artıq 30 ildən artıq vaxtdır ki, torpaqlarımız işğal altında idi. Bu bizi kədərləndirir. Lakin sevinirik ki, artıq bir ilini qeyd etdiyimiz azadlığımızı da, zəfər günümüzü də biz yaddan çıxarmamalıyıq. 27 sentyabr 2020-ci il bugünkü kimi hər birimizin, şagirdlərimin də, bir müəllimə kimi özümün də, gözümün önündədir. Həmin hadisə gözümüz önünə gələndə çox kədərlənirik, hədsiz qürur hissi də keçiririk. Bugün biz 2907 nəfər Azərbaycanın şəhid oğulları, vətənpərvər oğulları, canlarını vətən deyib qurban verən oğullarımızı biz bugün anırıq. Bu oğulların əziz xatirəsi hər birimizin, hər bir kəsin, tək şagirdlərin, müəllimlər üçün yox, bütün Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır. Təşəkkür edirik. Bəli, əbədi yaşayacaq və elə şagirdlərimiz də bu ruhda böyüyürlər. Mən istərdim uşaqlara yaxınlaşım, görüm şagirdlərimiz bugün haqqında nələr bilirlər. Adın, familiyan nədir sənin qızın? Qurbanlı Rüqayya. Rüqayya. Rüqayya, nə bilirsən bugün haqqında? Bugün hansı gündür? Bugün anım günüdür. 2020-ci il sentyabrın 27-sində, noyabrın 10-una kimi 2-ci Qarabağ müharibəsində torpaqlarımızı biz işğal altından azad eləmişik. Bəli, təşəkkür edirik. Afərin sənə. Bəs bugünə aid şeir bilən varmı? Buyur. Sən necə təqdim eləyək, adın, familiyan? Nigar Mirzəzadə, adım Nigar, familiyam isə Mirzəzadə. Aha, buyur Nigar. Xəbərin var hər ayından, Araz çayın otayından, İgidlərin harayından, Qarabağ Azərbaycandır. İlham yönün seçdi qəti, Haqq yolu xalqın qisməti, Səsləndirdi həqiqəti, Qarabağ Azərbaycandır. Bəli, təşəkkür edirik, çox sağ olun. Müəlliməyə də təşəkkür edirik. Belə vətənpərvər ruhlu şagirdlər təlim-tərbiyə etdiyi üçün və bəli, Qarabağ Azərbaycan oldu, bütöv Azərbaycan oldu və bugün biz də bir daha qeyd edək ki, bütün məktəblərdə ilk dərs məhz bizim böyük zəfərimizə 27 sentyabr tarixində başlayan ikinci vətən müharibəsinə və həmin müharibədə canından qanından keçən şəhidlərimizə, qazilərimizə həsr olunub.